Azərbaycan ictimaiyyətinin nümayəndələri Rusiyanın Azərbaycandakı səfirliyinə müraciət ünvanlayıblar. Bəzi mənbələrdən alınan məlumata görə, Qarabağda əvvəllər mövcud olmuş Ermənistan tərəfindən yaradılmış qanunsuz işğalçı rejimin başçısı Arayik Arutunyan Moskvaya dırnaqarası şəxsi səfərə gəlib. O sərhəddən keçmək üçün mənşə ölkəsi Azərbaycan tərəfindən verilmiş sənəd təqdim etməlidir. Səfər zamanı bu normalara riayət edilibmi deyə müraciətdə sual olunub. İctimaiyyət nümayəndələri vurğulayıblar ki, Arutunyanın Moskva səfəri Azərbaycanla Rusiyanın iki tərəfli münasibətlərinin hərfi mənasına və ruhuna açıq-aşkar ziddir. Bu səfər Rusiyalı hərbi qulluqçuların Qarabağda həyata keçirdiyi sülhməramlı missiyaya şübhə oyadır.